Realdasız. Ölkəmizde vaksinasiya prosesi sürətlə davam edir və bugün də jurnalistlər peyvənd olunurlar. Təfərrüatları Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşovla danışacaq. Əflatun müəllim, sizi xoş gördük. Zəhmət olmasa bizə deyərdiniz. Hansı zərurətdən yarandı jurnalistlərin vaksinasiyası və bu prosesdə Mətbuat Şurası hansı dəstəyi göstərir? Təşəkkür edirəm mən sizə. Ümumiyyətlə, son zamanlar jurnalistikada əsas mövzu koronavirusla bağlı olan mövzular sırasındadır. Və bizim jurnalistlərimiz gün ərzində bir və bir neçə nəfərlə görüşürlər, onlardan məlumat alırlar və cəmiyyəti məlumatlandırırlar. Yəni, onlarla təmasa girirlər. Və sonra onlar evlərinə qayıdırlar, kollektivlərinə qayıdırlar. Belə bir məqamda, əgər onlar informasiya aldığı insanlardan yoluxurlarsa, həmin o virus evlərinə gətirirlər, kollektiv gətirirlər və bunların qarşısını almaq üçün ilk növbədə jurnalistlərin də koronavirus peyvənd olması kifayət qədər vacibdir. Məhz bu səbəbdən Azərbaycan Mətbuat Şurası bu məsələni gündəmə gətirmişdi və eyni zamanda əvvəldən də indi də cəmiyyətdə eyni fikir yoxdur ki, koronavirus nə dərəcədə insana təsir göstərir, bu peyvəndlər nə dərəcədə əhəmiyyətlidir və jurnalistlər cəmiyyətdə elə bir zümrəni təmsil edirlər ki, artıq onlar insanlar inanırlar. Onlar insanlar dəftlərini bölüşürlər. Mən bilirəm ki, jurnalistlərin bizim belə bir təşəbbüslə çıxış etməyimiz digər insanları da peyvənd olmaqda maraqlandıracaq. Çünki biz mütləq bu bəladan qutarmaq üçün peyvənd olmalıyıq. Nəyə görə, məsələn, xarici ölkələrdə, məsələn, İsraildə bütün insanlar peyvənd oluna bilir, böyük Britaniyada çox böyük kampaniya gedir və ancaq Azərbaycanda bəzi insanlar bundan qorxuya düşürlər, bəzi insanlar müəyyən şayiə yaradırlar və eyni zamanda onların da qarşısını almaq üçün. Mən fürsətdən istifadə edib baş qərargahın rəhbərliyinə də öz dərin təşəkkürümü bildirirəm. Təbibin rəhbərinə də dərin təşəkkürümü bildirirəm. Mətbuat Şurasının bu təşəbbüsü dəstərləndi, qiymətləndirildi. Siz görürsünüz, bir gün artıq jurnalistlərə peyvənd olması kampaniyasına start verilibdir. Və gələn həftədə biz davam etdirəcəyik Mətbuat Şurasının bu iclas salonunda peyvənd kampaniyasını və biz çalışacaq ki, jurnalistikada yaşı 18-dən olan, 18-dən yuxarı olan bütün əməkdaşlar peyvənd olsunlar. Bugün gün ərzində və ümumiyyətlə nə qədər jurnalist vaksinasiya olacaq, yəni könüllü şəkildə? Adətən bizim razılığımıza əsasən gün ərzində təqribən 50-dən 100-ə qədər jurnalist vaksinasiya oluna bilər. Hələ bu ilk gündür. Təqribən 60-70 nəfər bugün peyvənd olunacaqdır. Sonraki hazırda mətbuat şurasına redaksiyalardan çox sayılı səhalar gəlir. Hələlik dünənə görə, biz bu kampaniya 2 gündür başlamışdıq. Dünənə görə jurnalistlərin siyahısı 200-ə qədər idi. Artıq bugün də səhərdən yenə ayrı-ayrı kollektivlərdən siyahlar gəlir və nə qədər siyah gəlirsə, nə qədər jurnalistlər istəyəcəklərsə peyvənd olsunlar, onlar Mətbuat Şurasının binasında peyvənd olunacaqlar. Təşəkkür edirəm, Mətbuat müəllim. Vaxt ayırdığınız üçün çox sağ olun. Xatırladım ki, hazırda Mətbuat Şurasının binasındayıq və jurnalistlərin vaksinasiya prosesi hazırda təşkil olunur və onu xatırladım ki, mütləq şəkildə təbib tərəfindən səyyar briqadalarda artıq fəaliyyətə başlayıb bir neçə gündür ki və səyyar briqadalar qurumlara gedirlər. Əgər hansısa qurumun əməkdaşları kənara çıxmaq şəraiti, imkanları yoxdurlarsa, o zaman təbibə müraciət edirlər və təbib həmin qurumlara səyyar briqadalar yolluyor və əməkdaşlar, həmin qurumun əməkdaşları elə yerindəcə, iş yerində peyvənd olunurlar. Mənim çatdıracaqlarım hələlik bu qədər idi. Sağ olun.